Bakın da aslında olarak Cumhuriyet'ten hükümeti ne beyan etti? Dedi ki bu bizim strateji sehvimiz idi. KTMT çerçevesinde Rusya'nın mövcud olabilecek force majeure hallarda yanımızda olması. Bu çok ciddi bir mesajdı. Aslında Rusya'ya demek istiyorlar ki siz Ermenistan'dan bu bölgeden çekilmelisiniz. Çekilmeleri de o demekti ki dediğim orada hem 102. bazada hem de sərhəddə İran'la Türkiye ile 4000'e yakın topyekun bir şahsiyyəti var. Bu Ermənistandan çıxarılmalıdır. Aslında bunun sətir arası bundan ibarətdir. Və onun üzerinden Ermənistan dediğim NATO strukturlarına yönelmelidir ki, ilkin mərhələdə o dediğimiz Avropa İttifaqının Fransa'nın öncülüğünde diğer üçüncü ülkenin sülh məramları Ermənistana o adda yerleştirilmelidir. Sonra hərbiləşdirilmelidir. Güya ki bundan sonra Ermənistan öz təhlükəsizliyini burada təmin etmeye qadir olacaq ki, Ruslar burada olmayandan sonraki mərhələdə. Təbii ki, Rusya da bunu elə belə Ermənistanı peşkəş çəkməyəcək. Mən deyəndə ki, Suriye variantı Ermənistana daha yaxındır. Bunu nəzərə alıram ki, bu qədər güclərin bu coğrafyada Ermənistan özünün öz üzərinə çəkməsində Ermənistanın hesabları var, amma nəticələri çox vahim ola bilər.